Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 11.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadır. Ölkədəki aparıcı epidemiologlar məhdudiyyətlərin ləğvi və yeni, daha təhlükəli koronavirus növlərinin yayılması fonunda aşılanmanın pandemiyaya son qoymağı yeganə yolu olduğunu vurğulayaraq həmkarlarını peyvənd olunmağa çağırırlar. Peyvənd könüllüdür buna baxmayaraq, həkimlər həmkarlarının fəaliyyətinə ümid edirlər, çünki pandemiya son qoyacaq, əsas vasitə kimi peyvəndləmə qeyd olunur. Axal Psixi Klinikasında heç bir qanun pozuntusu qeydə alınmayan və 27 yaşlı Megi Bakradzeya vaxtında kömək göstərildi. Bu, Səhiyyə Nazirliyinin tənzimləmə agentliyinin istintaqının nəticəsidir, lakin ailənin mövqeyi fərqlidir ailə. Tibb bacısının ölümündə Axal Psixi Klinikasını günahlandırır. Tənzimləmə orqanı hələ də işçi araşdırır, Daxili İşlər Nazirliyi də istintaq aparır. Tbilisi Universitet Klinikasından çıxarılan məlumatlar və Axal Psixi Medi Klinikası ilə əlaqədar həkimlərin sorğularının protokolları daxil olmaqla iş materiallarının bir hissəsi artıq ailə vəkilinə təhvil verildi. Ötən bir gündə 170 yeni koronavirus halı aşkar edildi, 6185 test aparıldı, 396 pasiyent sağaldı. 10 yoluxmuş şəxs dünyasında işte gündəlik müsbətlilik göstəricisi 2,75%-ə yüksəldi. Hazırda karantində 204 nəfər var, 1460 nəfər xəstəxanada, 173 nəfər kliniki mehmanxanada qalır. Bir gündə dünyada 513.000-dən çox yeni yoluxma halı aşkar edildi. Məlumatı İmumdünya Səhiyyə Təşkilatı yayır. Ümumilikdə 122,5 milyon hal qeyd alınıb. İmumdünya Səhiyyə Təşkilatı məlumat bazasına görə bir gündə 9.984 nəfər həlak oldu. Ölümcül halların sayı isə 2.703.620-yə çatır. Yeni halların 40%-dən çoxu Avropa bölgəsindən, ardından Şimali və Cənubi Amerika və Cənubi Şərqi Asiyadan gəlir. Avropa İttifaqı inkişaf etməkdə olan ölkələrə COVID-19 peyvəndi paylamağa hazır deyil. Bu barədə Avropa Komissiyasının sədri məlumat yayır. Avropa İttifaqının icraçı orqanı rəhbərinin sözlərinə görə Avropa İttifaqında daha yaxşı istehsal olmayana qədər peyvəndlər blok xaricinə ixrac olunmayacaq. Von der Leyen Avropa İttifaqının inkişaf etməkdə olan ölkələr üçün peyvəndlərin əl çatanlığını asanlaşdıracaq Ümumdünya Səhiyyə Təşkilatı COVAX təşəbbüsünü dəstəkləyəcəyini vurğuladı Avropa Komissiyası sədrinin sözlərinə görə. Avropa İttifaqı istehsalçıları 33 ölkədə 41 milyon doza peyvənd tədarük edərək Avropa İttifaqının dünyanın ən böyük ixracatçılarından biri halına gətirdi. Gürcü arzusu və Girçi arasında keçiriləcək görüşün tarixi yaxın günlərdə mümkün olacaq. İki partiya arasındakı görüşlər cari həftə ərzində mümkün ola bilər. Girçi partiyası idarəçi komanda ilə birbaşa dialoqa hazır olduğunu bildirir. Sandro Rakviyashvili bəyan edir ki, əgər razılıq əldə olarsa, onlar parlamentə də daxil olacaqlar. Öz növbəsində Gürcü arzusu bəyan edir ki, müxalifətlə danışıqlara istənilən formada hazırdırlar. Boykot rejimində olan müxalifət danışıqlara hazır olduğunu bildirir, lakin ultimatum olaraq beynəlxalq mediatorların qoşulmasını göstərir. Etiraza gəldikdə müxalifət partiya liderləri bəyan edirlər ki, onların planı qüvvədədir və aksiyaları anons edirlər. Onlar danışıqların pozulması məsuliyyətinin Gürcü arzusuna yüklərlər. İdarəçi komandada isə ümid edirlər ki, danışıqlar üçün yenə də ümid var. Başlayıcı var idi ki, sürüşmə prosesləri Alman mütəxəssislər tərəfindən öyrəniləcək. Avropalı geologlar artıq Tbilisidədirlər. Təhlükəsizlik baxımından ərazi polis tərəfindən idarə olunur və yalnız geologlar və sahədəki mütəxəssislər hərəkət edə bilər. Hazırda Başlayıcı var və Nutsubidzeni birləşdirən yolun tikintisi dayandırılıb və əraziyən ağır texnika çıxarılıb. Sürüşmə baxımından daha bir təhlükəli zona Lisi Muxyani mərkəzi yolu yaxınlığında olan sahədə və Napetveridən Kvemuc Uletiyə gedən yolun hissələrində torpaq örtüyünün zərər görmüş hissələri qeyd alınır. Qeyd olunanla bağlı avtomobil yolunun reabilitasiyası zamanı məlum oldu. Mütəxəssislər artıq ərazini öyrənirlər və monitoringə davam edirlər. Zəruri təhlükəsizlik parametrləri və yol nişanları yola yerləşdirilib.
Tel Aviv Bələdiyyəsinin kəndi olan Lapanhuridə aksiya, yerli sakinlər HES-in tikintisinə qarşı çıxırlar. Xalq vadiyə avadanlıq gətirməli olduqlarına dair məlumata sahib olduqlarını söylədilər. Yerli sakinlər çayın kənarına gecə gündüz növbə tədvig etmək üçün bir çadır qurdular. Lapanhuri sakinləri kənddən 7 kilometr məsafədə planlaşdırılan hidroelektrik stansiyasının inşasının ətraf mühitə mənfi təsir göstərəcəyini və kəndin içməli və su varma susuz qalacağını deyirlər. Yerli əhali 2019-cu ildə Tel Aviv Bələdiyyə şirkət nümayəndələri və mütəxəssislər ilə görüşdü. O zaman mütəxəssislərin əhalinin bütün sualları ilə əlaqədar müvafiq nəticələr təqdim edəcəyi və əlavə araşdırmalar aparılması qərarı alındı. Lakin Lapanhuridə bəyan edilənə görə şirkət nümayəndələri o vaxtdan bəri onlarla görüşmədilər. Bu sizə 11.00 üçün çatdıracağım son xəbərdə sizinlə 18.00 kimi sağollaşıram. Sağ olun, salamat qalın.